Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyev. Əziz dostlar, 2018-ci il sona yaxınlaşır. Hər il idmançılarla görüş zamanı biz ilin idman yekunlarını müzakirə edirik. Gələcək planlar haqqında danışırıq. 2018-ci il ölkəmiz üçün çox uğurlu il olmuşdur. Bütün sahələrdə, o cümlədən idman sahəsində ölkəmiz böyük uğurlar əldə etmişdir. Dünyada isə bildiyiniz kimi 2018-ci ildə bir çox təhlükəli proseslər getmişdir və demək olar ki, beynəlxalq vəziyyət daha da gərginləşmişdir. Qanlı toqquşmalar, müharibələr, etiraz aksiyaları və digər hadisələr demək olar ki, 2018-ci ilin mənzərəsini əks etdirir. Azərbaycanda isə sabitlik, təhlükəsizlik təmin edilmişdir. Azərbaycan öz yolu ilə uğurla gedir və qarşıda duran bütün vəzifələri icra edir. Əlbəttə, dünyada gedən prosesləri biz izləyirik. Biz bu proseslərə biganə qala bilmərik, çünki həm Avropada, həm bizim regionumuzda, yaxın şərqdə gedən proseslər narahatlıq doğurur. Bildiyiniz kimi, bu il Ermənistanda çox ciddi dəyişikliklər baş vermişdir. 20 il ərzində hakimiyyəti qanunsuz olaraq zəbt etmiş kriminal xunta rejimi çöktü. Və biz dediyimizi indi erməni xalqı deyir. Kriminal rüşvətxor rejim 20 il ərzində öz xalqını istismar edirdi və bu rejimin acı sonu tam məntiqə uyğundur. Ona da deməliyəm ki, bizim ardıcıl məqsədyönlü siyasətimiz kriminal xunta rejiminin çökməsində öz rolunu oynamışdır. Çünki bizim siyasətimiz dəyişməz olaraq qalır. Nə vaxta qədər ki, bizim torpaqlarımız işğal altındadır, biz bütün imkanlardan istifadə edib Ermənistanı təcrid vəziyyətdə saxlayacağıq və buna nail olduq. Bizim təşəbbüsümüzlə reallaşan qlobal layihələr, enerji, nəqliyyat layihələri Ermənistandan yan keçir. Bizim siyasətimiz nəticəsində Ermənistanda demoqrafik böhran yaşanır. İnsanlar ölkəni kütləvi sürətdə tərk edir. İqtisadi inkişaf üçün heç bir əsas yoxdur. Xarici sərmayə qoyulmur. Beynəlxalq bazarlara onların çıxışı çox çətinləşib. Beynəlxalq müstəvidə biz sübut edə bilmişik ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsində haqlı tərəf bizik. Yəni, bütün bu və başqa faktorlar, əlbəttə bizim hərbi qüdrətimiz Ermənistanı bu ağır vəziyyətə salmışdır. İki il bundan əvvəl işğal edilmiş torpaqlarımızın bir hissəsinin işğalçılardan azad edilməsi, o torpaqlarda Azərbaycan bayrağının qaldırılması kriminal rejimə çox böyük zərbə olmuşdur. Və o vaxtdan bugünə qədər o ölkənin güclü olmayan dayaqları daha da laxlayaraq sıradan çıxıb. Yəni, bu bizim qonşuluğumuzda baş vermiş hadisələrdir və əlbəttə ki, hesab edirəm ki, bugün Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli üçün daha əlverişli vəziyyət yaranıb. Bir çox faktorlar bunu deməyə əsas verir. İlk növbədə bizim artan gücümüz, potensialımız, iqtisadi, hərbi, siyasi gücümüz, beynəlxalq bölgələrimiz bunu deməyə əsas verir. Və biz bu istiqamətdə öz ardıcıl siyasətimizi davam etdirəcəyik. Eyni zamanda Azərbaycan bugün dünya miqyasında çox böyük hörmətə layiq olan ölkə kimi tanınır. Bizim beynəlxalq nüfuzumuz artır. Mən bunu dəfələrlə qeyd edirəm və bu sadəcə olaraq sözlər deyil.
Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı bizim mövqeyimizi əks etdirən bir çox beynəlxalq təşkilatların qərar qətnamələri olmuşdur. Bizim ikitərəfli sazişlərimizdə bu məsələ bizim mövqeyimizi əks etdirərək öz həllini tapmışdır. Avropa İttifaqı ilə tərəfdaşlıq prioritetləri sənədinin imzalanması çox əlamətdar hadisə idi və bu sənəddə göstərilir ki, Azərbaycanın ərazi bütövlüyü, suverenliyi, sərhədlərimizin toxunulmazlığı dəstəklənir. NATO-nun zirvə görüşündə ərazi bütövlüyümüzlə bağlı çox önəmli məsələ öz əksini tapmışdı. İki tərəfli imzalanmış sənədlərdə daim bizim mövqeyimiz öz əksini tapır. Və mən deyəndə ki, bizim beynəlxalq nüfuzumuz artır, mən bunu nəzərdə tuturam. Eyni zamanda Azərbaycan xalqı bunu yaxşı bilir ki, hətta Ermənistanın üzv olduğu, bizim üzv olmadığımız təşkilatlarda da bizim mövqeyimiz üstünlük təşkil edir və bu Ermənistanda isterikaya səbəb olur. Dünən Bakıda Rusiya və NATO-nun ali hərbi rəhbərlərinin növbəti görüşü olmuşdur. Bu birinci görüş deyil. Bundan əvvəl Amerika və Rusiya baş qərargah rəislərinin Bakıda görüşü olmuşdur. NATO-Rusiya hərbi rəhbərlərinin görüşü də mütəmadi olaraq Azərbaycanda keçirilir. Bu çox əlamətdar hadisədir. Dünyada 200-ə yaxın ölkə var. BMT üzv olan ölkələr və məhz bu ölkələr arasında bu görüş Azərbaycanda keçirilir. Avropada 50-yə yaxın ölkə var, ancaq bu görüş Azərbaycanda keçirilir. Nəyə görə? Bunun bir neçə səbəbi var. İlk növbədə bizə olan inam. Azərbaycan çox etibarlı tərəfdaşdır. Sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Hər bir verdiyimiz sözə əməl edirik və sözümüzün arxasında dayanırıq. Digər tərəfdən bizə olan hörmət. Bugün apardığımız siyasət çox böyük bizə hörmət qazandırıb dünyada. Azərbaycana çox böyük rəğbət var. Müstəqil siyasət apararaq sözün əsl mənasında müstəqil ölkə kimi özümüzü təsdiq edə bilmişik. Bu, hesab edirəm ki, ikinci səbəbdir. Üçüncü səbəb ondan ibarətdir ki, həm Rusiya ilə, həm NATO ilə bizim sıx əlaqələrimiz var. Rusiya ilə strateji tərəfdaşlıq əlaqələrimiz gündən günə güclənir. NATO ilə bir çox proqramlar əsasında işləyirik. Əfqanistana sülh məramlı əməliyyatların keçirilməsi üçün böyük dəstək oluruq, yardımlar edirik. Və digər faktorlar burada rol oynayıb, amma bir də Azərbaycan ictimaiyyətinin diqqətini bu məsələyə cəlb etmək istəyirəm ki, məhz Azərbaycanda bu dünya üçün çox böyük əhəmiyyət daşıyan görüş keçirilir. İqtisadi sahədə Azərbaycan bütün vəzifələri uğurla icra edir, iqtisadiyyatımız artır, sosial məsələlər öz həllini tapır. 2018-ci ildə bir çox önəmli infrastruktur layihəsi uğurla icra edilmişdir. Nəqliyyat və neft-qaz sahəsində tarixi nailiyyətlər əldə edilmişdir. Bütün bunları biz etmişik. Azərbaycan xalqının böyük dəstəyi ilə buna nail olmuşuq. Və beləliklə, yekun vuraraq qeyd etmək olar ki, bu ildə çox uğurlu il olmuşdur və o cümlədən idman sahəsində. İdmançılarımız bizi hər il sevindirir, bizim cəmiyyətimiz buna artıq öyrəşib və bu il 800-ə yaxın medal, o cümlədən 263 qızıl medal dünya Avropa çempionatlarında və digər beynəlxalq yarışlarda idmançılarımız tərəfindən əldə edilmişdir. Bu böyük nəticədir, böyük qələbədir, bu qələbə münasibəti ilə İdmançılarımızı təbrik edirəm. Və bu qələbələr sadəcə olaraq idman qələbələri deyil, çünki hər bir belə möhtəşəm qələbə cəmiyyətimizin
vətənpərvərlik ruhunu artırır. Azərbaycanı dünyada güclü idman ölkəsi kimi tanıtdırır. Azərbaycanı təbliğ edir. Bu qələbələr gəncləri idman bölmələrinə aparır. İdmanın kütləviliyini təmin edir. Yəni, idman qələbələrinin, idmançılarımızın uğurları çox böyük məna daşıyır. Və buna görə biz idmançılarımıza minnətdarıq. Eyni zamanda onu da böyük məmnunluq hissi ilə qeyd etməliyəm ki, bizim idmançılarımızın mütləq əksəriyyəti həyatda da, məişətdə də gözəl nümunə göstərir. Vətənpərvərlik, ləyaqət nümunəsi göstərir. Əlbəttə ki, idmançılara cəmiyyətdə olan hörmət çox yüksək səviyyədədir. Və uşaqlar, yeniyetmələr bizim çempionlarımıza oxşamaq istəyirlər. Bu da təbiidir. Və mən əminəm ki, bundan sonra da bizim idmançılarımız bizi, xalqımızı sevindirəcək. Və gözəl gənc nəsil yetişir. Gənclər arasında keçirmiş beynəlxalq yarışlarda da biz gözəl nəticələr göstəririk və gənc nəslin yetişməsi nəticəsində biz bu uğurları əldə edirik. Biz Rio Olimpiya oyunlarında 18 medal qazanmışıq. Bu medalları qazanan həmən o gənclərdir ki, 5-6 il bundan əvvəl yeniyetmə yarışlarında iştirak edirdilər. Biz medalların sayına görə Rio'da 14-cü yerə qalxa bilmişdik. Bu tarixi nailiyyətdir. Bunu təkrarlamaq çox çətin olacaq. Onu da qeyd etməliyəm ki, növbəti yay Olimpiya oyunlarına hazırlıq gələn il həll edici mərhəliyə qədəm qoyacaq və əlbəttə biz çox ciddi hazırlaşmalıyıq ki, ölkəmizi ləyaqətlə Olimpiya oyunlarında təmsil edək. Bilirsiniz ki, idman infrastrukturunun yaradılması işində böyük uğurlar əldə edilib. 44 ancaq rayonlarda Olimpiya idman mərkəzləri tikilib fəaliyyət göstərir. Bu il bir mərkəz tikilib, gələn il isə 3 Olimpiya idman mərkəzinin tikintisi nəzərdə tutulur. Beləliklə, onların sayı 47-yə çatacaqdır. Ölkəmizdə beynəlxalq idman yarışlarının keçirilməsi ənənəyə çevrilib və əlbəttə ki, biz Avropa İslam Həmrəli oyunlarını xatırlaya bilərik. Bu il dünya Avropa çempionatları ölkəmizdə keçirilmişdir. Formula 1 yarışı 3 il Azərbaycanda Bakıda keçirilir və bu il və keçən il ümumi rəyə görə və bu məsələlə məşğul olan ictimai qurumların fikrinə görə bizim yarışımız, Bakı yarışı ən gözəl yarış olmuşdur. Və bu da çox gözəl hadisədir. Çünki bu da göstərir ki, bizim hər bir qəbul edilmiş qərarımız düzgün qərardır. Gözəl nəticə verir. Bilirsiniz ki, ölkəmizə turistlərin axını davam edir. Və 2016-cı ildə 22%, 2017-də 20%, bu ilin 11 ayında 6%-dan çox artmışdır. Düzdür, əvvəlki illərə nisbətdə artım bir qədər aşağıdır, ancaq biz bilməliyik ki, baza artır. Yəni, hər il bundan sonraki ildə bu yüksək artımı əldə etmək daha çətin olacaq. Ancaq bu istiqamətdə də çox ciddi işlər aparılır və deyə bilərəm ki, Formula 1 yarışının xüsusilə şəhər mərkəzində keçirilən bu yarışın turistlərin cəlb edilməsində çox böyük rolu var, payı var. Azərbaycan idman sahəsində beynəlxalq idman qurumları tərəfindən yüksək qiymətləndirilir. Həm beynəlxalq Olimpiya Komitəsi, Avropa Olimpiya Komitəsi bizim fəaliyyətimizə çox yüksək qiymət verir. Gələn il Bakıda Avropa Gənclər Olimpiya Festivalı keçiriləcəkdir. Bu, elə bilir ki, gənclər arasında Avropa oyunlarının bir növüdür.
bu yarışa da biz ciddi hazırlaşırıq və bizdə əldə edilmiş təcrübə demək əsas verir ki, yüksək səviyyədə bu yarış keçiriləcək. Gələn il tarixdə ilk dəfə olaraq Bakıda futbol üzrə Avropa Liqasının final görüşü keçiriləcəkdir. Bu görüşü Bakıda keçirmək o qədər də asan məsələ deyil. Bir çox şəhərlər bu istiqamətdə mübarizə aparır və məhz ölkəmizin ümumi inkişafı, mövcud olan infrastruktur, idman obyektləri, gözəl olimpiya stadionu, gözəl otellər, təhlükəsizlik, xalqımızın qonaqpərvərliyi və digər amillər bax, bu qərarın verilməsində rol oynayır. Yəni, biz inamla irəliyə baxırıq, gedirik. İdman cəmiyyətimizin ayrılmaz hissəsidir. İdmançılara hər zaman yüksək qiymət verilir, diqqət göstərilir. Mən 21 ildir ki, Azərbaycan Milli Olimpiya Komitəsinin prezidenti kimi həmişə çalışmışam ki, idmançılara qayğı göstərim, diqqət göstərim, onların problemlərini həll edim, onların gözəl çıxışları üçün şərait yaradım. Və əlbəttə ki, hər bir nəticə, hər bir uğur gərək qiymətləndirilsin və ənənəvi olaraq ilin sonunda biz idmançıları mükafatlandırırıq yüksək dövlət mükafatları ilə, pul mükafatları ilə və mənzillərlə. Və bu il həmən bu mükafatlar verilir, o cümlədən görkəmli idman nümayəndələrimizə 25 mənzil veriləcəkdir. Mən bir daha Azərbaycan idmançılarını əldə edilmiş uğurlar münasibəti ilə təbrik edirəm. Əziz idmançılar, sizə yeni qələbələr, uğurlar arzulayıram. Sağ olun. Təltif olunma mərasiminə başlayırıq. Azərbaycan Respublikası Prezidentinin 787 nömrəli sərəncamı ilə Azərbaycanda bədən tərbiyəsi və idmanın inkişafında xidmətlərinə görə əməkdar bədən tərbiyəsi və idman xadimi Fəxri adı ilə təltif olunurlar. Həşimov İsmail Teymuroğlu. Demina Tanziliya Zaxarovna. Məmmədov Yaqub Əkbəroğlu. Məmmədov Vahid Şərafəddin oğlu. Əlimzanov Şamil Əhmədcanoviç. İbrahimov İbrahim Eldaroğlu. İşməmmədova Svetlana Bəşirovna. Azərbaycan Respublikası Prezidentinin 788 nömrəli sərəncamı ilə Azərbaycanla idman səhiyyəsinin inkişafında xidmətlərinə görə əməkdar həkim Fəxri adı ilə Ələkbərova Esmeralda Əhəd qızı təltif oldu. Azərbaycan Respublikası Prezidentinin 789 nömrəli sərəncamı ilə Azərbaycanda idmanın inkişafında xidmətlərinə görə Azərbaycan Respublikası Prezidentinin fərdi təqaüdü verilir. Nərimanov Elşad Əhmədoğluna. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının professoru Elşad Nərimanov, Prezident İlham Əliyevin diqqət və qayğısı sayəsində akademiyada uğurlu islahatların aparıldığını bildirdi. Qeyd etdi ki, həyata keçirilən islahatlar çərçivəsində Azərbaycan Gimnastika Federasiyası Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının idman zalını təmir etdirib və bu zal zəruri gimnastika avadanlığı və alətlərlə təchiz olunub. Akademiyanın bütün beynəlxalq tədbirlərdə iştirakına, icra olunan layihələrə verdiyi dəstəyə görə birinci xanım, Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban Əliyeva
minnətdarlığını bildirən Elşad Nərimanov ona təqdim olunan mükafata görə Prezident İlham Əliyevə təşəkkürünü bildirdi. Əliyev Elxan İzzətoğlu. Mir Cavadov Ağa Səlim Seyid Əhmədoğlu. Olimpiya ordeni ilə təltif olunur Zeynalov Elçin Hidayətoğlu. Elçin Zeynalov Ulu Öndər Heydər Əliyevi dərin ehtiramla xatırladı. Onunla görüşlərini yada saldı. Ümumili liderin idman ictimaiyyətinə hər zaman qayğı ilə yanaşdığını, bunun Azərbaycan idmançılarının beynəlxalq yarışlarında uğurlu çıxış etmələrinə stimul verdiyini bildirdi. Elçin Zeynalov Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevaya ölkədə idmanın inkişafına və idmançılara diqqət və qayğı ilə yanaşdıqlarına görə təşəkkürlərini çatdırdı. Milli Olimpiya Komitəsi Prezidentinin fəxri fərmanı ilə təltif olunurlar. Mehdiyev Oktay Hüseynoğlu. Aslanov Azər Allahverdioğlu. Qasımov Vüqar Adiloğlu. Əhmədov Mustafa Sahiboğlu. Əskərov Azad Əskəroğlu. Əşrəfov Ceyhun Adiloğlu. Mənzillə mükafatlandırılır. İsrafilov Nazim Məmməd Vəlioğlu. Xanlarov Rəhman Hüseynoğlu. Məhərrəmov Emil Səfərağaoğlu. Allah Verdiyev Rəhim Allah Verən oğlu. Nuruzadə Samit Böyükkişi oğlu. İbrahimov Adil Dəmiroğlu. Əzizli Eldəniz Yamənoğlu. Bəkkarova Vəfa Fəyaz qızı. Ansari Olga Vyacheslavovna. Ağakişiyevə Elmira Nurməmməd qızı. Həşimov Sənan Ağabəkiroğlu. Məmmədov Məhəmməd Cəbrailoğlu.
Babayev Yaşar Əli Babaoğlu. Hacıyev Əli Nərimanoğlu. Qasımova İlahə İlqar qızı. Hüseynov Ruhi Malikoğlu. Əliyev Babək Əzizoğlu. Aslanov Ramal Əlioğlu. Məmmədov Nizami Ayyaroğlu. Qarayev Cavidan Allahverdioğlu. Musayev Rüstəm Vaqifoğlu. Və Məmmədova Gülnar Mərfət qızı. Daha sonra Milli Olimpiya Komitəsinin İcraiya Komitəsinin üzvü, Miniatür Kitab Muzeyinin təşkilatçısı və rəhbəri, əməkdar incəsənət xadimi Zərifə Salahova, Azərbaycan Prezidenti İlham Əliyevə xatirə hədiyyələri təqdim etdi. Müzik.